Ben küllü bir may seherde olmuşam. Belki gittim bir yanvar akşamı. Tabutuma ipek salmayın. Defnime toplamayın izdihamı. Bir hoş torpa üstüne koyun başıma. Ben o torpağı sevmişim. Ama mehabbetim ne sergiye koyulan tablo olup, ne parıltısı dikkat çeken üzüğü kaşı. Benim sevgim sevgiydi, sade, yaxşı. Ben anamın südü kimi, atamın öydü kimi sevmişim bu torpağı. Bir hoş torpağı esirgemeyim benden. Ben yalnız onu aparacağım, nesil nesil insanlara çeşit çeşit nimet veren bu vətəndən. Ben ölende ağlamayın, ben ölende gülmeyin, yok. Axı neye gerekti? Ben sağlığımda çok gülmüşüm, çok ağlamışam. Ama beni yalnız koyup, ebedi sükut evinde, qaydanda geri açın, tay batay, açın otağımdaki pəncərələri. Çırak yanmasın, sükut uyanmasın, sessiz çıxın otaqdan. Elə çıxın ki, bu otaqda dincəlsin ruhum da, arzumu, ümidimi, dərdimi, sevincimi, kədərimi görmüş otağımda. Eğer ölüler geri dönə bilsəydilər, mən o otağa gələrdim. Orada uzun bir dəqiqə dincələrdim. Mən xoşbəxt olardım, tabutumu özüm apara bilsəydim. Adımı, xatirəmi yazılı nitqlərdən, sərin ahlardan qopara bilsəydim. Vətən torpağı genişdi qəlbim kimi. Demirəm, aparın göy çayda bastırın məni. Amma riyakar gözlərdən uzaq, aparın bir çayda bastırın məni. Tabutumu örtsün sərin sular, qəbrimi görüb kədərlənməsin sevinçlilər, arzulular, gülsün günəşli gündüzlər, sevinsin insanlar. Axşamlar da mənə yaşıl saçlarını sulara sallayan salxım söyütlər ağlasın.